Ümid partiyasının sədri İqbal Ağazadənin müavini Tamilla Qulaminin 15 yaşlı qızı Ayşə Məmmədli və 12 yaşlı qardaşı Oxla Fəmil Qulamikin düşüb. Ölkə TV xəbər verir ki, bu barədə Qafqaz İnfo-ya Tamilla Qulaminin özü məlumat verib. Onun sözlərinə görə uşaqlar bu gün günorta saatlarında metronun Elmlər Akademiyası yaxınlığındakı parka gediblər. Daha sonra onların telefonuna zəng çatmayıb. Evdən çıxarkən Ayşə Qara idman geyimində, famil isə boz köynək və şalvarda olub. Onları görənlərdən yaxınlıqdakı polis bölməsinə xəbər vermələri xahiş olunur. Hadisə ilə bağlı polisa məlumat verilib. Əməkdar artist Vasif Məhərrəmli sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Ölkə TV xəbər verir ki, sənətçi Instagram hesabında yeni fotosunu paylaşıb. Foto da Vasifin oğlu da yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub.